Salam əziz tələbələr, bir daha xoş gördük. Mətnin məntiqi təhlili mövzusundakı izahlara davam edirik. Lakin indi digər məsələlərdən fərqli olaraq bir qədər çətin tipli məsələlərlə tanış olacağıq. Başlayaq birinci məsələdən. Şərti oxuyaq. Rəhmanın 4 dostu var. Arif, Qalib, Murad və Fəriddir. Onlar futbolçu, həkim, sürücü və mühəndisdirlər. Həkim dostu onları qonaq çağırmışdı. Arif və Murad da orada idi. Murad sürücü deyil. Fərid futbolçu dostunun gəlmədiyini görüb, ona zəng edib onu da çağırdı. Mətnə əsasən Muradın ixtisasını təyin edin. Əvvəlcə Rəhmanın 4 dostunu yazaq bura. Arif, Qalib, Murad və Fərid. Deyir ki, onları həkim dostu onları qonaq çağırmışdı. Arif və Murad da orada idi. Deməli, burada ipucu bu hissəsi. Deyir ki, həkim dostu onları qonaq çağırmışdı. Arif və Murad da orada idi. Həkim dostu onları qonaq çağırıbsa və Arif və Murad da orada idisə, deməli Arif və Murad həkim deyil. Yazdıq bura həkim deyil və Murad da həkim deyil. Davamlı oxuyaq. Murad sürücü deyil. Verir ki bizə Murad sürücü deyil. Fərid futbolçu dostunun gəlmədiyini görüb ona zəng edib onu çağırdı. Fərid, əgər Fərid futbolçu dostuna zəng edirsə, deməli Fərid futbolçu deyil. Və bir də əgər Arif və Murad orada idisə və Fərid futbolçu dostunun gəlmədiyini görüb ona zəng edib onu çağırırsa, deməli futbolçu Arif və Murad da deyil. Deməli Fərid futbolçu deyil, Arif və Murad da orada idisə, onlar da futbolçu olmadığına görə, deməli Qalib mütləq olaraq futbolçu olur. Baxırıq. Qalib futbolçu futbolçudur. Bizdə də 4 ədəd ixtisas və yaxud peşə vardır. Futbolçu, həkim, sürücü və mühəndis. Baxırıq. Qalib futbolçudur. Murad nə həkim, nə də sürücüdür. Qalib futbolçu olduğuna görə Murada bir tək mühəndis qalır. Çünki Qalib futbolçudur. Murad nə həkim, nə sürücüdür. Deməli, baxırıq. Futbolçu, həkim, sürücü və mühəndis. Deməli, Murad mütləq olaraq mühəndisdir. Baxırıq. B variantı doğru cavabımızdır. Keçirik növbəti məsələyə. Şirkət rəhbəri şirkətin iqtisadçısı, mühasibi, marketing mütəxəssisi və satış meneceri ilə iclas edir. Onlar Rahim, Əli, Mehdi və Ziyadır. Mühasib Əli və Ziyanın arasında əyləşir. Rahim və mühasib satış menecerinin müxtəlif tərəflərində əyləşmişdir. Ziya və satış meneceri də yan-yana əyləşməyib deyir. Rahim iqtisadçıdan solda oturub. Rahimin ixtisası nədir? Əvvəlcə gəlin bu şəxslərin adlarını qeyd edək. 4 şəxs vardır. Rahim, Əli, Mehdi və Ziya. Bizdə bu məsələmizin şərtində verilən flankəs flankəsinin yanında əyləşib və yaxud solunda sağında əyləşib, bizə o maraqlı deyil. Onlar ipucudur. Yəni, kim hansı ixtisasa aid deyilsə, orada bizə onu ipucu kimi verir. Məsələn, deyir ki, mühasib Əli və Ziyanın arasında əyləşib. Yəni, buradan başa düşürük ki, biz mühasib nə Əli, nə də Ziyadır. Çünki mühasib Əli və Ziyanın arasında əyləşirsə, deməli, mühasib Əli və Ziya deyil. Deməli, Əli mühasib deyil. Eyni qaydada Ziya da mühasib deyil. Rahim və mühasib satış menecerinin müxtəlif tərəflərində əyləşmişdir. Deməli, Rahim və mühasib satış menecerinin müxtəlif tərəflərində əyləşibsə, deməli, Rahim mühasib deyil. Çünki Rahim və mühasib hərəsi ayrı-ayrı yerlərdə əyləşmişdir. Deməli, Rahim mühasib deyil. Və
rahim satış menedirinin müxtəlif tərəfində əyləşibsə, deməli rahim həm də satış menedir deyil. Bunu da yazdıq. Ziya və satış menedir də yan-yana əyləşməyib. Deməli, ziya və satış menedirin yan-yana əyləşməyibsə, deməli ziya satış menedir də deyil. Çünki onlar yan-yana əyləşməyib. Ziya satış menedirin deyil. Bir de deyir ki, rahim iqtisadçıdan solda oturub. Deməli, rahim iqtisadçıdan solda oturubsa, deməli, rahim iqtisadçı deyil. Rahim iqtisadçı deyil. Şərtdə gördük ki, rahim mühasib deyil, əli mühasib deyil, ziya mühasib deyil. Deməli, Mehdi mütləq olaraq mühasib olur. Baxırıq. Rahim və Ziya satış menedir deyilsə və Mehdi mühasibdirsə, deməli Əliyə bir tək satış menedirliyi qalır. Çünki Rahim satış menedir deyil, Ziya satış menedir deyil, bunlar bizə şərtdə verilmişdir. Və Mehdi mühasib olduğuna görə, deməli Əli mütləq olaraq satış menedirdir. Sonra baxırıq. Rahim iqtisadçı deyilsə, Əli satış menedəri, Mehdi mühasibdirsə, deməli Ziya mütləq olaraq iqtisadçıdır. Bizdə 4 ədəd peşəmaz vardır. Deməli, iqtisadçı, mühasib, marketik, mütəxəssisi və satış menedəri. Satış, mühasib, iqtisad hərəsi bir şəxsə aiddirsə, deməli rahibə mütləq olaraq marketik, mütəxəssisi qalır. Şərtlərə baxırıq. Rahimin ixtisası nədir? Rahim ikinci marketik mütəxəssisidir. Keçirik növbəti məsələmizə. Deyir, A, D, S, D və Y tələbədirlər. Onlar riyaziyyat, kimya, fizika, tarix və hüquq fakültəsində oxuyurlar. B, ya fizika, ya da hüququda oxuyur. D, kimyada oxumur. D və Y qızdırlar. Riyaziyyatda oxuyan qız deyil. Fizika və tarixdə oxuyanlar oğlandır. Gəlin əvvəlcə bu tələbələrin adlarını qeyd edək. A, B, S, D və Y. Deyir ki, B ya fizika ya da hüquqda oxuyur. Yəni B ya fizika ya da hüquqda oxuyur. Və hansını da oxuduğun hələ dəqiq deyə bilmərik. D, kimyada oxumur. D, kimyada oxumur. D və Y qızdırlar. D və Y qızdırlar. Deməli, bunların cinsi qadın cinsidir. Riyaziyyatda oxuyan qız deyil. D və Y qızdırsa və riyaziyyatda oxuyan qız deyilsə, deməli, D və Y mütləq olaraq riyaziyyatda oxumur. Çünki riyaziyyatda oxuyan qız deyil, D və Y qızdırlar. D və Y qızdırsa, riyaziyyatda oxuyan qız deyilsə, deməli, D və Y riyaziyyatda oxumurlar. Çünki qızdırlar. Fizika və tarixdə oxuyan oğlandırlar. Baxırıq. D və Y qızdır. Lakin fizika və tarixdə oxuyan oğlandır. Deməli, qızlar nə fizika, nə də tarixdə oxumur. Baxırıq. D, nə kimya, nə riyaziyyat, nə fizika, nə tarixdə oxumur. Lakin bizə 5 ədəd fən verilmişdir. Yerdə tək hüquq ixtisası qalır. Deməli, D mütləq olaraq hüquqda oxuyur. Əgər D hüquqda oxuyursa və birinci şərtdə verilən B ya fizika ya da hüquqda oxuyur şərti nəzərə alsaq, D hüquqda oxursa, onda avtomatik B hüquqda oxumur, B fizikada oxumuş olur. Çünki birinci şərtdə verilib. Baxırıq indi. Y nə riyaziyyat, nə fizika, nə də tarixdə oxumur. Hüquq D-dədirsə, deməli Y-yə bir tək riyaziyyat da oxumur, fizikada oxumur, tarixdə oxumur, hüquqda oxumur. Deməli, Y-yə bir tək
kimya ixtisası qalır. Çünki 5 ədəd ixtisasımız vardır. D hüquqda oxuyur, B fizikada oxuyur və Y nə riyaziyyat, nə də fizikada oxumur. Deməli, Y-yə mütləq olaraq kimya qalır. Bizdə də şərtdə soruşur ki, kimyada oxuyan kimdir? Deməli, Y kimyada oxuyur. Doğru cavab A variantı. Növbəti məsələmizə baxaq. Deyir, şərtdə verilir. Səlim, Fikrət, İlham, Malik və Xalid 5 mərtəbəli binanın ayrı-ayrı mərtəbələrində işləyəcəklər. Məlumdur ki, İlham 5-ci mərtəbədə işləməyəcək. Malik Səlimdən bir mərtəbə yuxarıda işləyəcək. Fikrət İlhamdan nə bir mərtəbə yuxarıda, nə də bir mərtəbə aşağıda işləməyəcək. Əgər İlham birinci mərtəbədə işləyərsə, ikincidə kimlər işləyə bilər? Gəlin əvvəlcə aşağıdan yuxarı 5 mərtəbə bina deyirsə, 5 mərtəbə bizə yazaq. Deyir ki, İlham 5-ci mərtəbədə işləməyəcək, yəni İlham 5-də işləməyəcək. Malik Səlimdən bir mərtəbə yuxarıda işləyəcək. Malik Səlimdən bir mərtəbə yuxarıda işləyəcək. Fikrət İlhamdan nə bir mərtəbə yuxarıda, nə də bir mərtəbə aşağıda işləməyəcək. Yəni, Fikrət və İlham bir mərtəbə fərqlə yanaş gələ bilməz. Nə aşağı, nə yuxarı. Bu qıraqda qalsın. Deyir, əgər İlham birinci mərtəbədə işləyərsə, ikidə kimlər işləyər? Əgər İlham birdə işləyirsə, deyir, ikidə kimlər işləyə bilər? Üçüncü şərtdə verilir ki, Fikrət İlhamdan nə bir mərtəbə yuxarıda, nə də bir mərtəbə aşağıda işləyə bilər. Əgər Fikrət İlhamdan bir mərtəbə yuxarıda işləyə bilməzsə, onda Fikrət 2-də işləyə bilməz. Deməli, baxırıq, hansı variantlarda Fikrət var? D və Y variantı avtomatik səhv olur. Çünki Fikrət 2-də işləyə bilməz. Çünki şərtdə deyir ki, Fikrət İlhamdan bir mərtəbə yuxarıda işləyə bilməz. D və Y variantlar səhv variantdır. Sonra, bizə ikinci şərtdə deyirdi ki, Malik Səlimdən bir mərtəbə yuxarıda işləyəcək. Yəni, əgər Malik 2-də işləmiş olsa idi, onda Səlim mütləq olaraq 1-də işləmiş olacaqdı. Çünki Malik Səlimdən bir mərtəbə yuxardadır. Ona görə Malik heç bir halda 2-də işləyə bilməz. Ya 3-də, ya 4-də, ya 5-də işləyə bilər. Amma 2-də işləyə bilməz. Variantlar arasından Malikə çıxırıq. B getdi, C getdi. Doğru cavab A variantı qalmış olur. Keçirik növbəti məsələmizə. Bu məsələmizdə bir məsələ içində 3 ədəd misal vardır. Onları həll etməyə çalışacağıq. Başlayaq. Fizika, kimya, tarix, fəlsəfə və coğrafiya kitabları 1, 2, 3, 4 və 5 şəklində nömrələnmiş və bu sıra ilə düzülmüş qutulara yerləşdirilmişdir. Şərtdə deyir, fəlsəfə kitabları coğrafiya kitablarından öndə yerləşdirilib. Fizika və kimya kitabları yan-yana yerləşdirilib. Əvvəlcə gəlin, bu deyir ki, 1, 2, 3, 4 və 5 şəklində ardıcıl düzülmüşdür rəflər, qutlar. Yazaq 1, 2, 3, 4 və 5. Deyir ki, fəlsəfə kitabları coğrafiya kitablarının önündə yerləşdirilib. Öndə, yəni əvvəldə yerləşdirilib. Yəni, fəlsəfə kitabları coğrafiya kitablarının hər zaman əvvəldə olmalıdır, yəni öndə olmalıdır. Fizika və kimya kitabları yan-yana yerləşdirilib. Yəni, ya fizika, kimya və yaxud da kimya, fizika olmalıdır. Çünki yan-yanadır. Ancaq bilmirik ki, hansı əvvəl, hansı sonradır, onu deyə bilməliyik. Ona görə də ya fizika əvvəl, kimya sonra, ya kimya əvvəl, fizika sonra, ancaq yan-yana olmalıdır. Ya 2, ya 3, ya 3, ya 4, ya 1, ya 2, ya 4, ya 5. Yəni, yan-yana düzülməlidir. İndi bağlı 5-ci sualımıza. Deyir ki, coğrafiya kitabları neçə nömrəli qutuda ola bilməz? Baxırıq. Coğrafiya kitabı
fəlsəfədən hər zaman öndədsə, coğrafiya 5-də ola bilər. Çünki fəlsəfə 4-də qoysaq alınır, şərt ödənər. Coğrafiya 4-də ola bilər. Çünki fəlsəfəni ya 3-ə, ya 2-ə, ya 1-ə qoysaq yenə ödəyər. Coğrafiyanı 3-ə də qoya bilərik. Çünki 3-də coğrafiya olsa, yenə ondan əvvəldə fəlsəfə ya 2-ə, ya 1-də ödəyər. Coğrafiyanı 2-ə də qoya bilərik. Fəlsəfə 1-də olsa yenə şərt ödənər. Ancaq coğrafiya 1-də olsa, ondan əvvəldə kutu olmadığı üçün fəlsəfə qoyacaq kutu olmaz. Buna görə də coğrafiya kitabı birinci yerdə heç bir zaman ola bilməz. Yəni A, burada cavabımız A'dır. Yəni birinci kutda coğrafiya kitabı heç bir halda ola bilməz. Sonra deyir ki, 6-dır məsələncə baxaq. Fəlsəfə kitabları neçə nömrəli kutuda ola bilməz. Yenə həmənki qayda ilə baxırıq. Yenə həmin rəfləri buraya yazaq. Baxırıq. Şərtdə verildi kimi fəlsəfə coğrafiyadan əvvəldədir. Yəni fəlsəfə 1-də ola bilər, coğrafiya 2, 3, 4 və 5-də hər birində ola bilər. O heç bizə verilməyib. Fəlsəfə 2-də ola bilər, yenə coğrafiya 3, 4, 5-də ola bilər. Fəlsəfə 3-də ola bilər, yenə coğrafiya 4, 5-də ola bilər. Fəlsəfə 4-də olsa, coğrafiya 5-də olur. Amma fəlsəfə 5-də olsa, coğrafiya kitabını qoymağa yer kutu qalmır. Ona görə fəlsəfə kitabı heç bir halda 5-ci kutu ola bilməz. Yəni, Y doğru cavabımızı. Və ən sonuncu məsələmizə baxaq. Deyir ki, yenidən kutularımızı düzək. Deyir ki, 3 nömrəli kutuda coğrafiya kitabları yerləşdirilibsə, yəni 3-də coğrafiya kitabı varsa, aşağıdakılardan hansı mütləq səhvdir? Variantlar keçməmişdən əvvəl bunu qeyd edim ki, biz demişdik ki, fəlsəfə kitabı coğrafiyadan mütləq olaraq əvvəl olmalıdır. Deməli, fəlsəfə ya 1-də, ya 2-də olmalıdır. Lakin bir şərtdə demişdik ki, fizika və kimya mütləq olaraq yanaşı yerləşməlidir. Baxırıq ki, yanaşı verilən yalnız 2 yeri vardır, 4 və 5. Deməli, fizika və kimya yanaşıdırsa və 4 və 5 yanaşıdırsa, deməli, fizika və kimya mütləq olaraq ya 4-də ya 5-dədir. Buraya yazıram, fizika, kimya, bunlar öz aralarında yer dəyişə bilərlər. Çünki onlar arasında hansı yerdə olduğu verilməyib. Baxırıq, bizdə 5 ədəd kitab vardır. Tarix, coğrafiya, fəlsəfə, fizika, kimya. Coğrafiya 3-də, fizika ya 4 ya 5, kimya ya 4 ya 5-də olsa və 1 və 2-də fəlsəfə olsa, deməli, bir tək tarix kitab qalır. Deməli, tarix kitabı da ya 1-də və yaxud da 2-də olmalıdır. Çünki 5 ədəd kitabımız vardır. Fəlsəfə 1-də olsa, tarix 2-də, fəlsəfə 2-də olsa, tarix 1-də olacaq. İndi bax ki, hansı mütləq səhvdir? Deyir, A variantında deyir, 4 nömrəli kutuda kimya kitabları var. Baxırıq, 4 nömrəli kutuda kimya kitabı ola da bilər, olmaya da bilər. Bu, mütləq səhv deyil. 1 nömrəli kutuda tarix kitabları var. Baxırıq, 1 nömrəli kutuda ya fəlsəfə və yaxud da tarix kitabları olacaq. Yəni, bu da mütləq səhv variant deyil. 5 nömrəli kutuda tarix kitabları var. Baxırıq, 5 nömrəli kutuda ya fizika, ya kimya kitabları olacaq. Tarix kitabı 5 nömrəli kutuda heç bir halda ola bilməz. Bu səhv variantımızdır. Lakin gəlin, o biri variantları da yoxlayaq. D-də deyir ki, 4 nömrəli kutuda fizika kitabları var. Baxırıq, 4 nömrəli kutuda fizika kitabı ola da bilər, olmaya da bilər. 4-də ya fizika, ya kimya ola bilər. Ona görə də bu mütləq səhv variant deyil. Deyir, yedə, 5 nömrəli kutuda fizika kitabları var. Baxırıq, 5 nömrəli kutuda ya kimya ya fizikadır. Ona görə 5 nömrəli kutuda fizika kitabı ola da bilər, olmaya da bilər. Yəni, burada cavabımız C variantı olur. Hələlik bu qədər. Növbət dərslərimizdə görüşünə qədər hələlik.